Göçe sakini olan bağban herkesi təəccübləndirib. Belə ki, Azərbaycanda ilk dəfə olaraq ölkəmizin iqlim şəraitinə uyğun olmayan Hind narını yetişdirərək ondan məhsul əldə edib. Qeyd edək ki, bu nar sortu digər narlardan çox fərqlənir. Daha ətraflı əməkdaşımızın Göyçaydan hazırladığı video materialda. Göyçay sakini Rafiq Xəlilov Azərbaycanda ilk dəfə olaraq Hind narı yetişdirməyə nail olub. Uzun illər bağçılıqla məşğul olan Rafiq Xəlilov narın vətəni sayılan Göyçayda 65 sortdan narın yetişdirildiyini və bunların sırasına birinin də əlavə edildiyini deyir. Bağban dünyada Hind narı kimi tanınan və türklərin qüdrət narı adlandırdığı yeni nar sortunu Göyçayda çətinliklə də olsa yetişdirərək ilk dəfə məhsul əldə edə bilib. O narın tumlarını xüsusi qablarda düzərtdiyini, ştirlərini torpağa əkərək çoxaltdığını və xüsusi üsulla qulluq etdiyini bildirib. Qeyd edək ki, Hind narı qeyri-adi görünüşə, dada və rəngə malikdir. Bu ilin martında əkilən nar ştirləri sarmaşıq şəkilində 6 metr hündürlüyə qədər qalxıb və iyulda çiçəkləyərək bar verib. Əvvəl göyrəkdə olanlar sonra saralaraq yetişməyə başlayıb. Hind narının dənələri qırmızı olsa da, adi nar dənələrindən 3 dəfə böyükdür. Bağman Hind narının avqustda tam yetişdiyini və hər narın 3 gün ərzində dərlərək yeyildiyini deyir. Hind narı tez yetişdiyindən onu yalnız oktyabr ayına dək saxlamaq mümkündür. İlk dəfə 70 ədəd Hind narı becərən Rafiq Xəlilov, gələn il bu yeni nar sortundan olan ağacların sayını xeyli artırmağı, ştirləri və meyvəni bazara çıxarmağı planlaşdırır. Hind narıdır. Demek bunu ben başlamışam keçen ildən ki, Göyçay torpağında yetişer mi bunlar? Bu iş sınaqdır. Bunları yetiştirmişim. Hal-hazırda nar var, ağacı da var. Demek nar may ayında əkilir, ştil fasonunda əkilir. Ay yarımdan sonra başlayır meyvə verməyə. Sentyabr, oktyabrın 15-inə qədər meyvə verir. Nar şəklində nar getirir, içində nar dənələri olur. Bağmanın sözlərinə görə qeyri-adi görünüşü olan Hind narı hamını heyrətləndirib, hətta narı görmək və ondan dadmaq üçün çoxsaylı insanlar müraciət edib. Həmçinin Rafiq Xəlilov Hind narını noyabrda Göyçayda keçiriləcək növbəti nar bayramında geniş şəkildə ictimaiyyətə təqdim edəcəyini deyir. Qeyd edək ki, 35 ildir ki, bağbanlıq edən Rafiq Xəlilov şəxsi tinçilik təsərrüfatında 100-dən çox ağacın müxtəlif sortlarını müəyyən üsullarla artıraraq çoxaldır. Bugünə dək bir çox yeni meyvə sortlarını ilk dəfə əldə edərək yetişdirməyə nail olan bağban, Göyçay torpağı üçün xarakterik olmayan mərsin, istiot ağacı, ərəb xurması, kamelya, narıncı, konfet ağacı və digər meyvələri yetişdirib. Samir Cəbiyev, Elmir Həsənov, LTV Göyçay.